22 gündür biz cənnətdəyik. Özün şahidsən. 22 gündür biz dünyada gəzirik, amma cənnətdəyik. Biz dünyada gəzirik, amma fərqli fəzada nəfəs alırıq. Cənnəti bizə daddırırsan, biz cənnətdəyik. Və bizə deyirsən ki, bəşəriyyətin də belə bir cənnət dövrü olacaq. Hamı cənnətdə kimi yaşayacaq. Xoşbəxt yaşayacaq. Bir xahişim var səndən, sonuncu Qədr gecəsində kömək ilə çıxmayaq cənnətindən dahi. Yorulduq gedib gəlməkdən. Babamız Həzrəti Adəm kimi cənnəti tərk edib gedməyək. Mən bilmirəm, nə olacaq, amma soruşuram səndən, ilahi yenə çıxıb gedəcəyik. Bilmirəm ki, gedəcəyik ya yox. Amma hələ ki, indi neçə illərdir eyni haldır. Həzrət Adəm necə darıxırdı cənnət üçün, deyirdi, nə gözəl günlərim vardı Allah yanında. Biz də yəqin yenə darıxacaq bu günlər üçün. Olur, 2-3 ay keçir, Qədr gecəsi yadıma düşür. Deyirsən, elə darıxmışam. Eşitmişəm ki, ilahi bu ziyafət qutaranda bəzilərinə deyirsən ki, sən qal, səninlə işim var, ömrünün sonuna qədər işim var səninlə. Səndən xoşum gəldi bu il. Bu il gözüm səni tutdu, qal. Axırıncı Qədr gecəsində səndən soruşuram, ilahi, olar biz qalaq. Bundan yaxşı bir şey tapmayacaq həyatda. Heç yerdə bu anları yaşaya bilməyəcək axı. Biz bu gecələrdə Əlinin qapısına gəldik. Həzrət Əli burada da gəldi bizim köməyimizə, öz şəhadəti ilə. Dedi ki, bu həssas gecədir ilahi, mən bu gecə şəhid olum ki, məni yad eləsinlər, əllərindən tutum. Hansı Əlinin qapısına gəldi? O Əlinin ki, süt gətirmişdilər ki, iç, yaralı adama süt verərdilər. Dedi, dərhal İmam Həsənə dedi ki, oğlum İbn-i Mülcəm gör yemək yiyib. Apar bu sütü ver ona, əvvəl o içsin. Bu sözlər elə belə sözdür. Bunlar həyat tərzidir. Bu adamların biz dalıca düşüb gedirik də. Bunlardır bizim imamımız. Ondan sonra dedi ki, mən sağalsam özüm bilərəm. Amma siz qisas almaq istəsəz bircə zərbə vurun, artıq yox. Mən özüm bilərəm, sağalsam özüm bilərəm. Əminəm ki, sağalsaydı bağışlayacaqdı onu. Buna mənim şübhəm yoxdur. Bu gecə bu zikri təkrar eləyək. Özümüz üçün deyək, mən li qeyruk. İlahi, səndən başqa kimim var mənim? Nə söykənəcək bir əməlim var, namazım var, ibadətim var, nəyim var, kimim var? Bunu biz qəbirdə başa düşəcəyik bir gün. Qəbirdə hamı belə deyəcək, mən li qeyruk. İlahi, səndən başqa kimim var? Elə indi də heç kimimiz yoxdur.